Salam dostlar, hər birinizi xoş gördüm. Bugün sizinlə yenə mən Xəyal İskəndərov. Bir çoxunuz yazıb soruşurdunuz ki, Xəyal pul qazandıran bir sayt bilirsənsə, çək, paylaş, biz də görək, bilək. Dostlar, sizin üçün yaxşı bir sayt tapmışam. Deməli, Zevs-i yəqin ki, bir çoxunuz tanıyırsınız. Yəqin ki, yox, əminəm ki, tanıyırsınız. Deməli, Zevs qeyd edir ki, bu saytı komandası ilə birlikdə məhz Zevs özü tərtib edib, baş direktor şəxsən özüdür və saytın uzun müddətli işləyəcəyinə yox, hətta ömürlü işləyəcəyinə qarant durduğunu bildirir. Keçib Zevs'in YouTube kanalından baxa bilərsiniz videosuna. Metrix platformasının yiyəsi, yəni rəhbəri, yəni belə deyim, baş direktoru, yəni ki mənəm. Deməli, mən də araşdırdım, baxdım, dedim çəkim sizlə də paylaşım. Gəlin indi keçid eləyə mənim kompüteruma, baxaq görək bu necə bir saytdır, buradan necə qazanc əldə eləmək olar. Getdik. Deməli, dostlar, daxil oluruq saytımıza. Saytın adı metex.com-dur. Metex də deyilə bilər. Saytımız belədir. İnterfeysi bu cürədir. Gördüyünüz kimi buradan girib hər bir şeylə tanış ola bilərsiniz. Deməli, hal-hazırda 539.628 istifadəçisi var. Yeni istifadəçilər bu qədərdir. 14.000-ə yaxındır az qala. Bugün üçün ödənilib 119.726 manat, son 24 saat ərzində isə 6.976 manat ödəniş edib bu sayt insanlara. Burada deməli chat bölümləri də var, sağ tərəfdə görürsünüz. Bu qlobal chatdır, ümumi, aşağıda isə sırf Azərbaycan izləyiciləri üçün olan chatdır. Chatımızda hal-hazırda 15.000 insan var, görürsünüz. Telegram üzərindən chata daxil olub, demək əlaqə saxlamaq olur, əlaqə saxlaya bilərsiniz. İlk öncə qeydiyyatdan keçməliyik dostlar, daxil oluruq qeydiyyata. Burada istifadəçi adınızı yazırsınız, burada mailınızı yazırsınız, burada bir şifrə düşünüb yazırsınız. Daha sonra burada aşağıda valyutanı seçirsiniz, qazancı hansı valyutada əldə eləmək istəyirsinizsə, manat, rubl və yaxud da dollar. Və qeydiyyatdan keç düyməsinə klik edirsiniz. Mən qeydiyyatdan keçmişəm, ona görə də bunu təkrar etməyəcəm. Öz demək səhifəmə daxil olacağım və sizə göstərəcəm. Daxil oluruq səhifəyə. Qeydiyyatdan keçdikdən sonra, onu da qeyd edelim ki, qeydiyyatdan keçəndən sonra mütləqdir ki, e-mail adresinizə keçid eləyib, e-mailınızı təsdiq eləyəsiniz, belə deyək. Təsdiq elədikdən sonra artıq daxil oluruq göstərdiyim qaydada. Öz şəxsi profilimizə burada, deməli, görürsünüz, daxil olduqdan sonra burada belə bir interface bizi qarşılayır. Bu, bizim gündəlik qazancımızı göstərir, hələ ki, azdır. Bu, bizim reytingimizdir, dostlar. Və buradan gəliri götür. Hər gün buradan klik eləyib gəlirinizi çıxarda biləcəksiniz. Burada iki cür hesab var, deməli, bir reklam hesabı, görürsünüz burada, bir də aşağıda əsas hesab. Reklam hesabından siz reklam qoya bilərsiniz və yaxud da digər reklam tipli deməli hərəkətlərə belə deyək, pul xərcləyə bilərsiniz. Əsas cüzdanına isə buradan artıq çıxarış eləmək mümkün olur. Deməli, daxil oluruq pul qazan. Burada var bizdə surfing. Surfingə daxil oluruq və bizi belə bir tapşırıq mı deyim, necə deyim, yox, burada ayrıca tapşırıqlar da var. Görürsünüz, tapşırıqlar, məktublar və surfing. Elə surfing deyək. Daxil oluruq bunun birinə, baxmağa başlayan klik eləyirik və pəncərə açılanda bizdə burada görürsünüz, saniyələr gedir. Gözləyirik ki, bu saniyələr tam axıra kimi sıfıra qədər geçsin və saniyələr bitdikdən sonra bizim əsas hesabımıza pul göçür. İndi baxın, sıfır oldu və görürsünüz. Bu qədər məbləğ bizim hesabımıza oturdu. Bayaq burada 0030 idi. Gördüyünüz indi oldu 0033. Deməli, gəlin birinə də baxaq istəyirsiniz. Tutaq ki, birini də açaq. Baxdıq, eyni qaydada. Görürsünüz, saniyələr gedir. Saniyələr 0-a qədər getdikdən sonra artıq pul yenə də köçür sizin əsas balansınıza. Sıfırlanır və bəli, köçdü. İndi baxaq, neçə oldu? Bəyək 33 idi, görürsünüz burada artıq 36 oldu.
İndi hələ ki təzə başlanğıc üçün az verir, amma günü-gündən deməli bunun dəyəri də qalxır. Statistikaya daxil olub baxsanız orada görəcəksiniz ki altdan yuxarı necə deməli dəyişir. Burada məktublar da var, daxil olaq məktuba. Məktuba daxil olduqdan sonra burada bir-bir məktublara baxmaq lazımdır ki sizə pul versin. Oxumağa başla basırıq. Pəncərə açılır və düzgün cavabı buradan seçirik. İndi mən atıb seçirəm, misal üçün 100. Və yenə də gözləyirik, burada saniyələr bitir dostlar. Saniyələr bitdiyidən sonra artıq yenə də demək, pul köçür bizim əsas balansımıza. Tutaq ki, 9 saniyə, 8, 7, gözləyə sıfırlansın. Və sıfır olduqdan sonra bayaqki qaydada eyni ilə bu qədər oturdu bizim balansa baxaq. Gördünüz, oldu 42 və yaxud 33 idi. Və onun kimi burada tapşırıqlar da var. Görürsünüz, cürbəcür. Çoxdur. Özdə həddindən artıq çox tapşırıq var. Və buradan minimal, yəni belə deyim də, Zevsin videosuna baxsanız, orada görəcəksiniz, o göstərir, bir profilə daxil olaraq orada göstərir. Ən azı 20-30 manat günə pul çıxartmaq olur deyildiyinə görə. Və burada tapşırıq verib sizə. Avito'da elan yerləşdir. Kredit üçün müraciət elə falan filan. Referal ol. Və s. Cürbəcür gündəli tapşırıqlar var burada. Keçirsiniz və hətta tapşırıqlarda pul daha çox verir. Burada görürsünüz 1 manat 83 qəpik verir. Burada aşağıda isə 14 manat 66 qəpik ödəniş edir. Gördüyünüz kimi. Tapşırığı yerinə yetirsəniz təbii ki. Və burada var YouTube. Keçək YouTube'a baxaq. Buradan YouTube videolarına baxaraq qazanc əldə edə bilərsiniz. Gördüyünüz kimi şaxələri çoxdur, qolları çoxdur burada qazanc əldə eləməyin. Misal üçün, deyə bu 15 saniyədir. Biz qısa saniyəni açaq ki, sizi çox yormayım. İzləyərək qazan. 5 saniyədir. Girək buna. Daxil olduq və videomuzu qoşuruq. Mən səsini almışam burada. Bu klipdə ola bilər, nəsə başqa bir video ola bilər. Saniyələr getdi və bu məbləğ artıq sizin balansınızda əks olunur. Oldu 45, gördünüz. Gəlin birinə də baxaq. Misal üçün, görürsələ saniyə başlamır. Videonu başladığında saniyə artıq geri sayım eləməyə başlayır. Geri sayım getdi, 0 oldu və balans sizin kaşilyokdadır, cüzdanındadır. Onunla da bərabər, gördünüz oldu 48. Bununla da bərabər sizin reytinginiz də artır. Reyting çoxaldıqca sizə artıq pulu da çox verməyə başlayır. Belə deyim. Burada yarış da var, cürbəcür. Əgər YouTubersinizsə, burada reklam sifariş verə bilərsiniz. Giririk reklam bölümünə. Və burada seçirik YouTube. YouTube'a daxil olduqdan sonra istəyirsiniz videonuza çox baxış olsun və yaxud da kanalınıza abunə olsun və yaxud da bəyənmələr çox gəlsin. Bu üçündən birini seçirik. Tutaq ki, videoya baxın. Seçirik. Daha sonra hansı videonu reklam eləmək istəyirsinizsə, həmin videonun linkini bura yerləşdiririk. Limitsiz, misal üçün, və yaxud da ki, seçirik. 2 həftə geçsin, 18 manata 20.000 baxış gələcək. 2 həftə ərzində videonun adını yazırıq, videonun linkini bura qeyd edirik. Mənbə seçirik və yaxud da gizli mənbə, fərqi yoxdur. Klik edirsiniz, qaydalarla tanış oldum, razıyam və yadda saxla ödəniş olunur. Hər video üçün sizdən qəpik-qəpik, daha doğrusu hər baxış üçün sizdən qəpik-qəpik buradan pul çıxır. Və YouTube kanalınız tanınır, məşhurlaşır, artır. Bu cürə bir funksiya da var burada. Çox gözəldir düşünürəm. Kanalı tanıtmaq olar, qaldırmaq olar. Burada da var. Reklam ver. YouTube API və s. Reklamların bura daxil olursunuz. Burada artıq sizin reklamlarınız əks olunur. Hansıları ki, siz sifariş vermişdiniz. Bu sizin şəxsi kabinetinizdir. Referallar da deməli dəvət edirsiniz. Bir şey yaxşıdır ki, burada
referaldan da pul kazanabilirsiniz. Misal üçün siz linki gönderdiniz dostunuza. Dostunuz tərəfdaş proqramı. Belə deyək də burada baxaq. Rating, tərəfdaş, mesaj borusu, konkursu. Burada link olmalıdır. Tərəfdaş linki. Həmin linki verirsiniz. Kümək istəyirsinizsə bölüşmək. Verirsiniz ona. O da qoşulur sizin linklə, sizin referal olur və o nə qazandısa ondan da siz qazancı əldə edirsiniz. Hətta sizin referalınızın gətirdiyi referalın da qazancından yenə siz qazanc əldə edirsiniz dostlar. Məncə yaxşıdır, maraqlı proqramdır. Əsas odur ki, yatırım tələb eləmir. Sizdən pul tələb eləmir. Düzdür, burada pul qoyub, yatırım eləyib, reklam da verə bilərsiniz. Amma ümumilikdə belə baxanda bu yatırım istəmir sizdən. Yatırımsız bir saytdır. Yatırım etmədən pul qazana bilirsiniz. Belə bir maraqlı saytdır dostlar. Dedim, çəkim sizlə paylaşım. İndi daha ətraflı bilmək üçün keçid eləyib Zevsin kanalından baxa bilərsiniz. Orada daha ətraflı geniş göstərir hər şeyi. Mən də dedim paylaşım. Sizlə mənim də izləyicilərimin xəbəri olsun. Ümid edirəm ki, sizə xeyirli bir məlumatım oldu. Bir xeyrim dəymiş oldu dostlar. Özünüzdən müğayət olun. Referral linkimi də videonun altında yerləşdirəcəm. Kim qeydiyyatdan keçmək istəyirsə, mənim linkimlə qeydiyyatdan keçər. Mənim referralım olar. Və hər birinizə uğurlar arzulayıram dostlar. Abunə olmağı və bəyənməyi unutmayın. Özünüzdən müğayət olun. Sağ olun dostlar.